Türkiyədə baş verən zəlzələdən sonra oradakı səfirlik və başkonsulluqlarımız vasitəsilə qardaş ölkədə yaşayan azərbaycanlılarla əlaqələrin qurulmasına başlanılıb. Azərbaycanın Türkiyədəki konsulluq və səfirliyinə müraciət edən bütün vətəndaşlar təxliyə edilib. Bunu jurnalistlərin açıqlamasını Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Onlardan birinci və ən əsas məqam ondan ibarətdir ki, ilk saatlardan Cənab Prezidentin bilavasitə göstərişinə əsasən çox böyük qrup Azərbaycan xilas ediciləri, daha sonra Azərbaycan həkimləri zəlzələ bölgəsinə yollanmışdılar. Əsas məqsəd xüsusi olaraq ilk günlərdə maksimum şəkildə insanların xilas edilməsi idi.